İnsanlara yayı sevdirən ən önəmli şeylərdən biri də çimərliklərdir. Bildiyimiz kimi havalar çox isti keçir və bu da bizi də məcbur edir ki, tez-tez dənizə gələk. Bu gün də dənizə gəlmişik. Amma əgər dənizə uşaqla gəlmişsinizsə, bir sıra şeylərə diqqət etməyiniz lazımdır. Dənizə uşaqla gəlirsinizsə, səhər saatlarında ya da günortadan sonra, saat təxmini 5-dən sonra dənizə gəlmək lazımdır. Çünki uşaqların dərisi böyüklərə nisbətdə çox həssasdır və gün şüalarının birbaşa uşağa düşməsi uşaq üçün ziyanlı ola bilər, onun dərisini yandıra bilər. Özünüzə günəş kremi götürdüyünüz kimi mütləq uşağa da günəş kremi götürməlisiniz. Uşaq üçün günəş kremi seçdiyiniz zaman çalışın ki, dermatoloqların ən çox məsləhət gördüyü günəş kremlərindən istifadə edəsiniz. Təbii ki, yay mövsümü olduğu üçün günəş kremləri də həddindən artıq bahadır. Amma öz dərimizə qulluq üçün günəş kremi almağa məcburuq. Özünüzlə götürdüyünüz çimərlik çantasının içinə uşaq üçün təmiz su içməyə, uşaq üçün başına qoymağa şapka, çimərlikdə çətir yoxdursa özünüzlə çətir də götürməlisiniz. Mən uşağın ayaqlarını suya salıram, özünü yox. Çünki çimərliklər həddindən artıq natəmizdir. İctimai çimərliklərdə sahil kənarında zibillər də görmək olar. Pullu çimərliklərdə təbii ki, sahildəki zibili təmizləyirlər. Amma buna baxmayaraq, dənizin içindəki yosunlardan da dəniz suyunun təmiz olmadığını görmək olar. Dəniz suyu körpüyə infeksiya sala bilər deyə mən bu ehtimalı düşünüb uşağı suya salmıram. Təbii ki, bu sizin seçiminizdir. Deyəcəksiniz, uşağı suya salmırsansa niyə dəniz kənarında gətirmisən? Çünki hovuzlarda qum olmur, buna görə dəniz kənarına gətirmişik. Uşaqların ayaqları üçün qum çox faydalıdır. Çox vaxt eşitmiş ola bilərsiniz ki, ayağında əyriliyi olan ya da gec yeriyən uşaqlara həkimlər dəniz qumu məsləhət görür. Buna görə bu gün gəlmişik uğurun ayaqlarını quma qoyaq. Pullu çimərliyə gəlmisinizsə, əlavə giriş pulu, stolda oturmaq istəyirsinizsə, stol üçün də yenə əlavə pul ödəniş etməlisiniz. Özünüzlə yemək gətirməmisinizsə, yeməkləri buradan ala bilərsiniz. Amma onu deyim ki, qiymətlər bahadır. Yarım litrlik adi suyu 2 manata verirlər. Buna görə də çalışmaq lazımdır ki, evdən yemək gətirsə sizə daha qənaətli olar. Təbii ki, stolda burada pula götürə bilərsiniz. Əgər bu yay hələ dəniz mövsümünə başlamamısınızsa, ümid edirəm ki, verdiyim məlumatlar sizin üçün faydalı olar. Hamınıza xoş istirahətlər.